Az yaşlı qız uşaqlarının ərə verilməsi ilə bağlı nə qədər tədbirlər görülsə də, bəzi insanlar bu tədbirlərə hələ də məhəl qoymur. Bu dəfə isə belə bir fakt Kürdəmirin Muradxan kəndində qeyd olunub. 14 yaşlı qız üçün nişan mərasiminin keçirilməsi ilə bağlı məlumat yayılıb. Muradxan kəndinə gedib az yaşlının valideynləri ilə görüşmək istəyimiz onlar evdə olmadığından baş tutmur qoşuların sözlərinə görə məsələ ilə bağlı ailə rayon polis şöbəsinə də dəvət edilib. Yalnız xəbərdən kətfə hamı məlumatlı olsa da ən dəqiq informasiyanı az yaşlının babasından almağa çalışdıq. Vallah mən ona razılıq verməmişəm. Verməmişəm nə təbilməmişəm. Mən oğlum dey, o da nəvəndir. Mən öyüm ordu olur, o öyü ordu olur. Heç onlar bura nə vaxtı gəlib, nə vaxtı gedib, ondan da mənim xəbərim yoxdur. Yani siz məclisə iştirak edə bilməmisiniz. Məclisə gəlmişəm. Gəlmişəm, görmüşəm ki, oturublar da. Məndə elə bir gölmə yok, nədir bu deyiblər ki, biri-biri elə söz kesiyə gəlmişik. Çünki bu uşaq bizim olsun. Gələcəkdə vaxt tamam, yaş tamam olanda gəlib toyn elib aparacaq. Yəni biz siz nişana oldu ola etiraz edəmədzik ki, kim niyə belə nişan. Yo nişana gətir, onlar nişana kim gəlməyib. E, onlar elə söz, söz kesiyə kim gəlib ki. Söz kesir nişan deməkdir, da? ə bir tranzit element olsun ki, niyəçi nişan keçirirdi. Dildim axı, belə nişan dedin, lazım deyil axı bu 18 yaşından bizə adət el, müsəlman adəti 18 yaşında 19 19 yaşına belə lap 22 yaşına da olar. 20 yaşına da olar. Belə olmaz. Azyaşlının nənəsinin sözlərinə görə elçilik mərasimində iştirak etsə də, toyun yaxın vaxtlarda keçirilməsi nəzərdə tutulmuyor. Oğluma da demişəm. Hamtına demişəm, oğlum da razılıq verin deyib bibimdir gəlib qahma. Mən ona bir yox sözü nə deyim deyir mama, məə dedi. Dedim sərver yox demirsən bala. Elə deyən ki bir vaxta təyəndir da bu uşaq. Həddi bulğa çatanda. Həddi bulğa çatanda Allah qoysa 18 yaş tamam olub, 19-a 5 ay, 6 ay keçmişdimcəm o verəcəm səyə. Baldızıma. Bax üzü, bax e, bula, o oğlan evi nə üzlü. Ey bunlar oğlan evi, mənim əməm nəvəsi idi. Həm də mən bacımın ba, da, ba, yoldaşımın ba, ba, yoldaşımın başçısıdır ba, rəhilə Bakıda. Böylesi, bakıda hə, Bakıda yaşayır. Böylesi. Kürdəmir rayon icra hakimiyyətindən El televiziyasına bildirildi ki, məsələ ilə bağlı araşdırma aparılıb. Az yaşlının valideynləri rayon icra hakimiyyətinə dəvət olunaraq onlarla maarifləndirici söhbət edildi. Məlum oldu ki, 2009-cu il təvəllüdlü Əhmədli Sərvi Sərver qızı mütəmadi olaraq dərslərinə davam eləyib, davamiyyəti normaldır. Bu gün də azyaşlı dərslərində iştirak eləyib, lakin məlum məsələ ilə əlaqədar onun valideynləri icra komitəsinə dəvət olundu. Onlarla maarifləndirici söhbətlər aparıldı və bu məsələ həm ailə, həm də azyaşlı Kürdəmlər icra hakimətinin komissiyası tərəfindən, təhsil şöbəsi tərəfindən və hüquq mühafizə orqanları tərəfindən nəzarətə götürüldü. Faktla bağlı Daxili İşlər Nazirliyi və Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsi də məlumat yayıb. Faktla bağlı Kürdəmir rayon polis şöbəsinin əməkdaşları tərəfindən bütün tədbirlər icra olunub. Araşdırmalar zamanı qızın 14 yaşının olduğu məlum olub. Polis əməkdaşları yeniyetmənin valideynləri ilə izahçı söhbətlər aparıblar. Və qayınlan halının hüquqzad olması ilə diqqətə çatdırılıb. Validenləri isə həmin məclisin nişan mərasimi olduğunu, övladlarının hal-hazırda onlarla birlikdə yaşadığını, yalnız 18 yaşını tam olduqdan sonra oğlan toyunun keçiriləcəyini bildirə bilər. Bundan əlavə, yeni yetmənin qanunvericiliyə uyğunluq təhlilinə davam etməsinə və dərsə davamiyyətinə mütəmadi olaraq nəzarət olunacaq. Validenlərin izahatları alınıb. Onlar izahatlarında bildiriblər ki, etdikləri əməldən peşmandılar. Övladları 18 yaşa çatana dek nigah mərasimini baş tutmayacaq. Azyaşlı təhsilini davam etdirəcək. Hər ikisi ailə aidiyyəti qurumlar tərəfindən nəzarətdə saxlanılacaq. Valideynlərin etdikləri əmələ görə inzibati məsuliyyətə cəlb olunacağı bildirilir. Hazırda faktla bağlı araşdırma aparılır. Ağiləsədov Kürdəmir